2019-cu ildə Abu Dabidə Azərbaycan Ticarət Evinin açılması nəzərdə tutulur. Bu barədə CBC müsahibəsində Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun prezidenti vəzifəsini icra edən Yusif Abdullayev məlumat verib. Onun sözlərinə görə bu qərarın qəbul edilməsinə səbəb Dubayda açılan Azərbaycan Ticarət Evində təqdim olunan məhsullara böyük marağın olmasıdır. Abu Dabi və Dubai mühüm bazarlardır. Biz 2019-cu ildə Abu Dabidə Azərbaycan ticarət evini açmaqla bu şəhərlərin bazarlarına daha çox fokuslanmaq istəyirik. Bununla da Ərəb əmirliklərində iki əsas nəhəng bazarını əhatə etməyi planlaşdırırıq. Düşünürəm ki, bu sahibkarların marağına tamamilə cavab verəcək. Çünki bir çox sahibkarlar bu gün məhz körfəz ölkələrində işləməyə böyük maraq göstərirlər. Birləşmiş Ərəb Əmirliklərində Azərbaycan Ticarət Evinin açılışı yanvarın 15-də baş tutub. Bu, Azərbaycanın xaricdə fəaliyyətə başlayan 7-ci ticarət evidir. Birləşmiş Ərəb Əmirliyindən başqa Azərbaycanın Rusiya, Ukrayna, Belarus, Latviya, Polşa və Çində də ticarət evləri var. Yusif Abdullayevin sözlərinə görə, Made in Azərbaycan brendi körfəz ölkələrində daha çox tanınmağa başlayıb. Azərbaycan ixrac olunan məhsulların çeşidlərini də artırır. Bu ticarət evində 33 şirkət təmsil olunur. Əsasən kənd təsərrüfatı məhsulları təqdim edilir. Eyni zamanda konservləşdirilmiş məhsullar, çay, müxtəlif yağ çeşidləri, qurudulmuş meyvələr. Əlbəttə sevindirici haldır ki, biz bu ticarət evində ətriyyat istehsalı ilə məşğul olan sahibkarlara da öz məhsullarını təqdim etməyə imkan yaradırıq. Bu, Azərbaycan üçün kifayət qədər yeni bir sahədir. Yusif Abdullayevin sözlərinə görə, Dubayda açılan Azərbaycan Ticarət Evi Birləşmiş Ərəb Əmirliyinə qonşu ölkələrin də diqqətini cəlb edib. Azərbaycan Ticarət Evi nəhəng ticarət şəbəkələri ilə Made in Azərbaycan brendi üçün xüsusi satış rəflərinin yaradılması istiqamətində də danışıqlar aparır. Qeyd edək ki, iki ölkə arasında ticarət dövriyyəsi ötən il 49 milyon dollar təşkil edib. Azərbaycandan Birləşmiş Ərəb Əmirliyinə ixracat həcmi isə 20 milyon dollar olub. Orxan Mədəlov, Mədinə Qurbanova, Firuz Rəhimov, CBC.